Köşkdədir yəqin. Bəli. Bəli, buyurun, yəqin izləyirsiniz bizim tədbiri. Hər halda şübhələnmirəm ki, tapmışsınız. Bundan əvvəl heç bir şey oradan. Ümumi atmosferə də təsirləndirir. Söhbət nədən gəlir? Bakıdan bu konferansa qoşulacaq soydaşlarımız üçün bir, məncə, xüsusi bir mövzu müəyyənləşdirilməmişdir. Dar doğrusu proqramı üzrə nəzər almışdır ki, adamların özləri yəqin ki, sərbəst şəkildə öz fikirlərimizə edəcəklər. Ona görə də buyurun, sizi eşidirik və təşəkkür edirik bizə birləşdiyimizə görə. Məhəmməd bəy, sizin konferans başlarının hər üçünü salam deyirəm. Mən təşəkkür edirəm ki, Azərbaycandan qarada olsanız da Azərbaycanın problemləri ilə yaşıyorsunuz, icadə deyirsiniz, təşkilatdan daha çalışırsınız. İmkan dağıtırıcı da vətənə, vətəndaşlarına kömək eləməyə çalışırsınız. Anıza təşəkkür edirəm. Təəssüf edirəm ki, görülmüşdə konferansı deyə bilməmişəm. Çünki bu gün rayonda gedib gəlmişəm. Yolda dərdi köpəliyi deyə bilmişəm. Amma əminəm ki, şahit edəmək məhsulat işləmişsiniz. Orada bir rəhsizliyin axırıdır. Yəni ki, gəlmişdən sonra biraz da yorulmuşsunuz. Çox müxtəlif saatlar ilə məruzələr dinləmişsiniz. Ətraflı müzakirələr aparmışsınız. Ona görə mən imkan daxilində yığacağım, danışacağım və əsas fikirlərimi sizə çatdırmağa çalışacağım. Əvvəlcə, geniş təhlil aparmaqdan, ətraflı təhsil etməkdən, ümumi şəkildə vurgulamaq istəyirəm ki, Azərbaycanda hazırki vəziyyət nəzərə alın ki, önündən ibarət ki, bugün dünyada Azərbaycan siyasi hüquqların səviyyəsinə görə 148-ci yerdədir. Yəni, dünyanın hər formalaşmış, klasik, avtoritar rejimləri ilə bir sıradayır. Demək olar ki, bu ölkədə bütün fundamental hüquq və azadlığa məhdudlaşdırılır. Ölkədə bir yandan hüquq, yazılı, müstəqil mətbuatda bir televiziyalarla səhərlərini söhbət keçirilir. Belə bir vəziyyətdə istifadiyyət göstərir. Ona görə ölkənin problemləri çox çəkdirir. Azərbaycan iqtidarı isə heç bir məsuliyyət istəyir. Son zamanlarda İlham Əliyevin verdiyi sərəncam vəzifə təyinatı bir daha nümayiş etdirdi ki, ölkəni idarə edənlər ölkədəki problemlərin mühimliyini, ölkənin çox ciddi siyasi təhlükələrə getdiyini başa düşdüyündə yalnız bircə məqsəd var, nəyin haqqında olursa olsun çox iqtidarda qalmaq, nəyin haqqında olursa olsun hakimiyyətin bir ailənin əlindən çıxmasına imkan verilmək. Və buna layiq olmaqdan ötrü hər şey edilmək. Yalnız fevral ayı ərzində bizim bu barədə bir bəyanatımız yayılmışdır. 19 nəfər bizim tanıdığımız şəxslər onun ön nəfəri, halka tərəfinin funksiyonerləri olmaqla həbs olunurlar. Yalnız fevral ayı ərzində. Amma bütün bu dünya, bu yalnız bizim əlavə qurub, müəyyənləşmə bizim zamanlarımız ayrıq. Amma biz biliriz ki, bir çox başqa Facebook sahalarında, digərlərdə həbs olunur ki, onlar da və ətraflı məlumatlar yoxdur. Ölkədə vəziyyət tam ciddi ilə ortaq edir və ona görə də vətəndən kənarında, adət demokratik Avropada məşğullaşmış bizim həmkə həm vətənlərimiz bu şəraiti nəzərə alaraq ölkəmizi ıslah, ölkədə siyasi məhdud olan vətənimizi ıslah üçün nə etməli mövzusunda düşünməlidir və düşünür.
gözlərində gətirmək.